Salam, bu videoda bir toxunuşla təmiz və hamar dəriyə sahib olacağın Philips üzqırxanını izləyirsən. Bu üzqırxanın ülgücüləri ən yaxşılarından hesab olunur. Ülgücülər istənilən uzunluqda və dəriyə bitişik tükləri çox həssaslıqla kökündən aradan qaldırır. Səliqəli görünüş üçün 30% daha hamar və daha sürətli təraş verir. Başlığı 8 fərqli istiqamətdə hərəkət edən Philips-in gücünü 3 mərhələdə artırıb azaltmaq mümkündür. 50 dəqiqə fasiləsi istifadə üçün 1 saat enerji yığması kifayətdir. Bu da təqribən 16 təraş seansı deməkdir. Smart Clean Plus sistemi isə bir toxunuşla üzqırxanı təmizləməyə, yağlamağa və qurutmağa imkan verir. Tərzində dəyişiklik etmək üçün komplektə trimmer başlığı da əlavə edilib. Sən bununla bığ və ya saqqal nahiyələrini asanlıqla səliqəyə salacaqsan.